Qızlar, hər vaxtınız xeyir olsun. İnşallah yaxşısınız. Mən də çox yaxşıyam. Şükürlər olsun Allah'a. Bu mühtəşəm bir dənə kələmdə olması hazırlayıram. Demək, bu mənim öz üsulumdur. Şəxsən özümə aiddir. Demək, ətdir. Hatta dana ətidir. Daha sonra incə bulgurdur, qatıqdır, tamatdır, soğandır. Soğanı xırda-xırda doğramışam. Keşnişdir, şüyüddür. Kərəyağı vurmuşam, sözsüz ki, duz, istiot və sarkök əlavə eləmişəm. Qəşən bunu qarışdıracam və düyüsüz yəni hazırlayıram da. Ondan sonra kələmim bişsin, dolmalarımı bükəcəm. Yəni, mən sizə bir dənə söz deyim ki, qızlar, dəyişik kələmdə olması ləzzətli, amma yemək istəyirsinizsə, mütləq bu reseptimi hazırlayın. Mütləq. İndi bura qramajlarını da yazacağım ki, sizə rahat olsun, hazırlayasınız. Qızlar, içliyi hazırladım. Yadımdan çıxdı, orada bayaq ağ qatıq idi. Çox dadlı edir qatıq dolmanın ətini, yarpaq dolmasında, kələm dolmasında. İnanın ki, bax, bu çiğ halda belə o dadlıdır ki, yəni təsəvvürünüzə belə gətirə bilməz də ətli. Çox ləzzətli bir dənə iyi var hal-hazırda. Çiğ köftənin ətri gəlir. İnşallah ki, bunu hazırlayarsınız. Hazırlayanlardan da dadını, tamını, ləzzətini gözləyəcəm ki, görün bizim mənim ağız dadımla sizlərin ağız dadı üst-üstə düşürmü, düşmürmü. İndi hazırlayın. İnşallah sonda da göstərəcəm. Qızlar, dolmanı bükdün. Deməli, qızlar, dolmanı bükdün. Xeylamda dolma alındı. Burada mən demək istifadə eləmişəm 500 qram dana ətindən, amma görürsünüz xeylam dolma alınıb. Yəni bu ikinci qatdır, yəni bunun altı da var. Subhanallah. Və belə. Üzərinə də heyva yoğuram. Öz həyətimizin heyvasıdır. Saxlayırıq biz. Birazdan oca Allah qoysa martda mən heyvaları doğrayıb yığıram dondurucuya. Yayda məsəl üçün lazım olanda, belə dolmazar pişirəndə istifadə edirəm. Qızlar, mən dolmaya isti su əlavə edəcəm. Çünki içində incə bulqur var. İncə bulqurun şişməsi üçün mütləq isti su əlavə olunmalıdır. Ona görə bir stəkan isti su əlavə edib qoyuram bişməyə. Daha üstünə boş qab yerləşdirmirəm. Bir də ki, sarkök vurmam. Çünki sarkök də tərkibində var, tamat da tərkibində var. Qızlar, dolmaya kələmin öz, kələmi yəni qaynatdığım sudan əlavə edirəm. Bismillahirrahmanirrahim. Və salam. Bu bir istəkən ona bəs oldu. Şimdi qoyuram. Orta xodda yarım saat 45 dəqiqə bişəcək. Qızlar, bismillahirrahmanirrahim. Qızlar, kaş ki mən bu ətri sizə ötürə bilərdim. Müsibət deyə müsibət. O qədər gözəl ətri var imi. Dəhşət izindir yolalla. Heyvalar görsünüz, sap-sarı. Görsünüz. Dəhşətdir. Heyvalar görsünüz, sap-sarı balıqdır. Baxın, suyun rənginə. Tomato rənginə, sarkök rənginə baxıb görsünüz. Qıpqırmızı bir suyu. Qızlar, əsas məsələ bu gözəlliyi yeməkdir. Üzərinə, düz bu mənim payım deyil, bu qadaşım payıdır. Üzərinə əzgil turşusu əlavə eləmişəm, yəni naşaraq. İndi içində göstərəcəm siz. Super yerdə. Bunu yəndə elə biləcəyiz ki, çiğ köftə yiyirsiniz. Bu içində göstərim sizə. Baxın. Bol-bol, çox dadlı və çox ləzzətlidir. Hazırlayın inşallah. Özünüz görəcəksiniz də necə ləzzətli bir dolma olduğunu.